Növbəti sual. Salam həkim, mənim uşağım yeni doğulub, ana südü içirdi, amma son 2 gündür ana südünü qəbul etmir, verdikdə ağlayır, əlavə yemək də yeyir, amma gecələr ağlayır, nə etməliyəm? Burada biz vəziyyəti dəyərləndirməliyik. Yeni doğulmuş uşaqlarda köp və qaz sancıları ola bilir. Bəzən ananın qidalanması ilə bağlı bu sancılar daha da arta bilir. Və yaxud da ananın südü azdır. Uşaq ana südünü qəbul edən zamanı, ananın südünü qəbul edən zamanı tam doya bilmir. Və bu da uşağı narahat edə bilir və ağlaya bilir. Gecələr də tam doya bilmir. Və yaxud da əlavə qida da vurğuluyor ki, valideyn veririk. Amma yenə də ağlamalar müşahidə edə bilir. Bu halda biz uşağı müayinə etməliyik. Vəziyyəti dəyərləndirib, düzgün qərar qəbul etməliyik. Növbəti bir sual. Salam həkim, mənim oğlum 14 aylıqdır. Hələ də ana südü içir. Necə tərgidə bilərəm? Ümumiyyətlə, valideynlər, yəni yeni uşaq dünyaya gətmiş analar bu sualı çox verə bilir ki, biz südü tərgitməkdə, yəni ana südünü uşağı da tərgitməkdə əziyyət çəkirik. Bəzən 2, 3 və 5 yaşına qədər dönəmlərdə də biz süd olmasa belə uşaq bizdən ayrıla bilmir. Bu halda biz nə etməliyik? Nəzərə çatdırım ki, 2 yaşına qədər, yəni 24 ayına qədər bütün uşaqlar ana südü qəbul etməlidirlər və ancaq 1 yaşdan başlayaraq tədricən ana südünü tərk etmə dönəmi 2 yaş tamamında bitməlidir. Burada biz əsas ipucuları ondan ibarətdir ki, artıq uşaq 6 aydan sonra əlavə qidalamaya keçə bilir. 1 yaşın üzərində daha sərbəst şəkildə əlavə və qarşı qidalamaya keçə bilir və bu dönəmdə biz nə etməliyik? Artıq ana südünün verilmə öyünlərinin sayını azaltmalıyıq. Maksimum ananın uşağın arasında olan təması azaltmalıyıq. Gecə qidalarını ana südü gecə vermələrini durdurmalıyıq. Bu əsas ipucularıdır və bunları əməl edərək zaman-zaman uşağın ana südünün azalmasına şərait yaratmaq lazımdır və həmçinin bəzən valideynlər, analar süd vəzinin üzərinə müxtəlif dərmanlar, kremlər və yaxud hər hansı bir şeylər edərək uşağı ana südündən ayırmaq istəyirlər. Bu yanlış qərardır və yaxud da uşaqlara 6 ayın üzərində qarşı qidalama keçən dönəmlərdə təması çox sıx saxlaya bilirlər. Bu da uşaqlar ana arasında bağın artmasına və süd kəsilməsinə çox sıxıntılar yarada bilir. Bir daha söyləyirəm ki, 6 ayın üzərinə keçdik dönəmlərdə artıq uşaq anadan daha uzaq məsafələrdə yatmasına şərait yaratmaq və təması azaltmaq, biraz öncə söylədiyim məsələlərə önəm vermək lazımdır. Bəzən bunları edən bu analarda, valideynlərdə də sıxıntılar davam edirsə, biz daha özəl proqramla bunu daha incə məqamlara toxunaraq məsələni kontrola ala bilirik və daha geniş məsləhətlər verə bilirik. Növbəti sual. Salam həkim, mənim uşağım 4 ay yarımlıqdır. Ana südü ilə qidalanır. İlk dəfədir ki, qəbz olub. 4 gündür. Yəni çox güman ki 4 gündən bir böyük bayra çıxır. Nə etməliyəm? 4 ayda olan uşaq ana südü ilə qidalanırsa, ilk öncə ana qəbizliyi var mı, yox mu, onu göz önündə tutmaq lazımdır və yaxud da ana qəbizlik yaradan qidalar qəbul edə bilir mi, bunları göz önündə tutmaq lazımdır. Əgər bu sıxıntımız yoxdursa, bu uşaqlarda funksional bir hal kimi dəyərləndirilir və zaman-zaman bu məsələ düzələ bilir. Ancaq bu hal bir neçə dəfə təkrarlayırsa, o zaman həkim müayinəsindən sonra, yəni pediatr müayinəsindən sonra artıq uşağın beləcə defekasiya aktının normala dönməsi üçün məsləhətlər ala bilərlər. Salam həkim, mənim oğlum 2 yaş 4 aylıqdır, hiperaktivdir, amma danışmır. Siz belə uşaqları müalicə edirsinizmi? Ümumiyyətlə, burada iki hal var. Bəzən valideynlər çox hərəkətlənir, hiperaktiv zəkalı uşaqlarla, hiperaktiv geri zəkalı uşaqları qarışdıra bilirlər. 2 yaş tamamında uşaqlarda biz 2 yaş sindromu ola bilir uşaqlar. Çox hərəkətli olurlar, mənəmlik, hər şey mənimdir. Hər kəs ona diqqət yetirsin, bu halları görə bilirlər. Və bəzən valideynlər uşaqlarda 2 yaş sindromu ilə hiperaktivlik və zəka geriliyi məsələsini qarışdıra bilirlər. Həmçinin də 2 yaş 4 aylık bir uşaq heç danışmırsa, artıq burada başqa məsələlərə keçə bilirik. Məsələn, bizim təcrübəmizdə görünür ki, uşaq eşitmə problemi var, yəni uşaq eşidə bilmir, o zaman danışa bilməyibdir. Bu məsələlər biraz daha dərin və daha düzgün araşdırılmalıdır. O baxımdan da bizə müraciət edə bilərlər. Biz bu uşağı tam müayinə edib, dəyərləndirib, vəziyyətə uyğun, düzgün qərar qəbul edə bilirik. Təbii ki, nəzərinizə çatdırım ki, istəyir autizm uşaqlar olsun, hiperaktiv zəka gerili uşaqlar olsun, fərqi yoxdur. Bütün uşaqlar ilk olaraq pediatra müraciət edir və pediatr araşdırdıqdan sonra, düzgün diaqnoz qoyduqdan sonra yan dala yönəldə bilər bu məsələlərin həll olması üçün. Bəzən valideynlər yanlış olaraq nevropatoloqa və yaxud da digər mərkəzlərə müraciət edə bilirlər. Bəzən uşaq inkişaf mərkəzlərində ixtisas üzrə pediatrlar olmurlar. Vəziyyəti düzgün dəyərləndirməkdə sıxıntılar ola bilər. Ona görə də ilk olaraq pediatr vəziyyəti dəyərləndirir, sonra isə digər yan dallara keçə bilərlər. Növbəti sualı oxuyuram. Salam həkim, 2 yaşlı uşağın bəzi gecələr ayaq ağrısı ilə oyanmağı nədən olar?
Sadəcə dizin altta və üst tərəfi yalnız gecələr olur. Səhər heç nəyi qalmır, 7-10 gündən bir təkrarlayır. Belə deyək ki, 2 yaşın üzərində, 2 yaşı tamam olmuş uşaqlarda biz inkişaf ağrıları görə bilirik. Bu 8-11 yaşına qədər, normalda 8, nadir hallarda 11 yaşına qədər davam edə bilir ki, uşaqlarda inkişaf ağrıları ola bilir. Onlarda adətən gecə saatlarında və yaxud da gün ərzində də əsasən də gecə saatları ağrıların daha çox olduğunu uşaqlar bildirə bilirlər. İlk olaraq, fizioloji olaraq bu hal kimi dəyərləndirə bilirik. Ancaq 2 yaş tamam olmuş uşaqlarda bəzən yastı pəncəlik biz görə bilirik ki, bu halda uşaqlarda ayaq ağrılarını şərait yarada bilir. O baxımdan da daha düzgün olardı ki, uşağı bir müayinə etmək, vəziyyəti düzgün dəyərləndirmək. Sonrakı halda isə, əgər bütün müayinələr normal çıxarsa, həqiqətən inkişaf ağrıları kimi dəyərləndirib zamana buraxmağımızda bir fayda vardır. Növbəti sualı oxumağa keçirəm. Salam həkim, 10 gün olar oğlum gözünü çox qırpır, 2 yaşı var, narahat olmalıyam mı? 2 yaşda olan bir uşaqda göz qırpma halları müşahidə oluna bilir. Bunu tiklər biz deyə bilirik. Altta yatan bir çox səbəblər var. Bəli, narahat olmalısınız bu hal üçün. Çünki əgər bunun qarşısını vaxtında almarıqsa və düzgün tədbir görməliksə, bu daha çox artmağa və daha uzun müddət davam edən bu hallar daha çox müalicə tələb etməsinə və daha dərin fəsadlara yol aça bilər. O baxımdan da altta yatan səbəblər telefon, planşet ola bilər, uşağın keçirdiyi həyat tərzi ola bilər, ailədə olan psixoloji gərginliklər ola bilər, uşağın üzərinə çox yüklənmələr ola bilər. Yəni, belə söyləyək ki, psixoloji təsirlərdən sinir sistemində olan narahatçılıqlar fonunda bu görüntüləri biz görə bilərik. Təbii ki, bunun müalicəsi var və kontrol altına alınan bir haldır. O baxımdan da ilk olaraq pediatr müayinə edir. Sonra isə əgər gözdə hər hansı bir sıxıntı varsa, göz həkimi, yəni oftalmoloq vəziyyəti dəyərləndirir. Yoxdursa biz buna müalicə tətbiq edərək vəziyyəti kontrol altına ala bilirik. Növbəti sual. Salam həkim, psixoloji səbəblə bağlı iştahsızlıq zamanı nə tədbir görməliyik? Yaxşı sualdır. Biz bunun üzərindən çox gedirik. Əgər iştahsız olan uşaqlarda biz bütün müayinələri etdikdən sonra altda yatan bir səbəb yoxdursa, qurd xəstəlikləri, anemiya və yaxud da digər xəstəliklər yoxdursa, psixoloji iştahsızlıqla bağlaya bilirik səbəbi. Psixoloji iştahsızlıqda aradan götürmək üçün ilk olaraq uşaqları kreş bağçalara vermək lazımdır. Əgər bu hal yoxdursa, ev şəraitində uşaqlarla birlikdə yemək hazırlamaq, yeməyin üzərində müxtəlif personajlar hazırlamaq, uşaqlara durma mədəniyyətini öyrətmək, yemək mədəniyyətini öyrətmək, ailəvi bir yemək disiplini qurmaq və davamlı disiplinli şəkildə yemək yemək və yeməyi uşaqlara sevdirərək bunu etdirmək lazımdır. Qorxudaraq etmək məsləhət görünmür. Çünki bəzən valideynlər uşaqları hər hansı bir personajlara və yaxud da müxtəlif faktorlara qorxu hissləri yaşadaraq yedirtməyə çalışa bilirlər ki, o zaman uşaqlar yeməni bir fobiya kimi, qorxu kimi anlaya bilirlər və bu zaman uşaqlarda psixoloji bir iştahsızlıq yarana bilir.